Salam hər vaxtınız xeyir olsun hörmətli kanal izləyicilərimiz. Bu gün sizlərə Masazı qəsəbəsində 569 nömrəli marşrutun dayanacağına yaxın şəxsi özü üçün tikilən həyət evini təqdim edirik. Dəyərli izləyicilər gördüyünüz kimi evimizin xarici görünüşüdür. Evimiz şəxsi özü üçün tikilib, gördüyünüz kimi geniş həyətan sahəsi var. Ümumi 6 sot torpaqda tikilib, dəyərli izləyicilər. Nəzərə çatdıraq ki, evimiz təcili satılır. Tam kupcalı bir evdir. Yedəşdə ərazisi çox əlverişli bir ərazidədir. Bir məsələcə evin də qiymətini videonun rəllərində əgərəndə sizə ərzancə çatdıracağıq. Ən əsası odur, kanalımıza abunə olmağı, videolarımızı bəyənməyi unutmayın. Kanalımıza abunə olun ki, hər bir yeni videolardan e, xəbərdar olasınız. Gördüyünüz kimi evin belə bir gözəl həyət yanı sahəsi var. Həyətinin giriş darvazasıdır, baxın. Həyətinin giriş darvazası burdadır və qarşı tərəfdən kaletka qapısıdır. Burdan gördüyünüz kimi birinci mərtəbəyə giriş üçün qapı aşağıdadır və ikinci mərtəbəyə qalxmaq üçün plakan qardanda gördüyünüz kimi və burada gördüyünüz kimi baxın belə bir gözəl bağ-bağçası var. Həqiqətən çox gözəl bağ-bağçası var, dəyərli izləcilər. Baxın. Ümumi 6 sot torpaqda tikilib. Həyətində hər cür bal verən meyvə ağacları var. Yerləşdiyi ərazi çox əlverişli bir ərazidədir. Qiyməti də bazar qiymətindən çox sərfəli bir qiymətə satılır, hörmətli izləcilər. Təcili satılır. Yenə nazarinıza çatdıraq ki, evimiz kupcalı evdir. Evə istəsəz ipoteka krediti ilə də ala bilərsiniz. Baxın. Yenə də evin xarici görünüşünü sizə təqdim edirik. Gördüyünüz kimi də gözəl bal verən meyvə ağacları var. Həyətində hər cür bal verən meyvə ağacları var, hörmətçilər. Ümumi 60 sot torpaqda tikilib. Dəyərli izləyicilər, indisə vaxt itirmədən keçək evin daxili ilə sizləri tanış edək. Buyurun izləyin. ilkincə qarşı tərəfdə burada gördüyünüz kimi həyətində də əlavə özünə məxsus burada qarşı tərəfdə ayaq yolcusudur. Burada həyət üçün ayaq yolcusudur, görürsünüz bu da. Bunlar möhkəşdirilmişdir. evin dörd bir tərəfinə də rahat şəkildə keçmək mümkündür. 1-ci mərtəbədə gördüyünüz kimi döşəməsi istipoldur. Dəhlizə girişindən sağda burada gördüyünüz kimi burada mətbəx yerləşdirilib. Və burada əlavə otaqdır artıq əşyalarınıza yüngül istifadəyə verə bilərsiniz. Gördüyünüz kimi burada da növbətək köməkçi otaqlar var, döhömətçilər. Yenidən nəzərinizə çatdırıram, evimiz 4 otaqlıdır. 2-ci mərtəbədə 4 otaq yerləşir. 1-ci mərtəbədə isə 2 yataq otağı və əlavə yenə də burada bir otaq burada yerləşir, gördüyünüz kimi. Döşəməsi də metraxla mözləndirilib və burada cloud of qasıdır. Dəli zəncirlər indi isə keçək evin ikinci mərtəbəsi ilə sizləri tanış edək. Buyurun izləyin. Və burdan da baxın belə bir ikinci mərtəbəyə qalxan pilləkandır. Görməzsiniz, gördünüz ki, ləkanlar genişdir. Girişdə belə bir dəhliz var. Əli evin giriş tərəfində isə baxın belə bir geniş, xolud tavanıdır bu dəhlizin girişindən solda yataq otaq, otağımız yerləşir, üzrə sayın. Da burada mətbəxdir, dəhlizin girişindən sağda, ilk öncə mətbəxlə tanış olaq. Baxın, ölçüləri də kifayət qədər genişdir. Birməcəzlər evin də qiymətini sizin nəzərinizə çatdırar. Evimiz 160.000 manatla satışa çıxıb. Real alıcıya qiymətdə endirim olacaq. Burda isə qonaq otağımızdır. Gördüyünüz kimi ölçüləri də kifayət qədər genişdir. Həqiqətən çox işıqlı bir həyat evidir. Şəxsi özü üçün tikilibdir təcili satılır. 6 sot torpaqda tikilib, kupcalı evdir. 4 otaq 2-ci mərtəbədədir. 3 otaq 1-ci mərtəbədə yerləşir. Burda isə yenə növbəti yataq otağımızdır. Gördüyünüz kimi evin hər bir otağına da günəş şüası düşür. Tam rahatlığa düşür. Evin içərisində qalacaq mətbəx mebelidir. Hamam aksesuarları və komisi evin içərisində qiymətə daxildir. Dəririz, burda isə hamam otağıdır və yataq otağımız yerləşir. Burda isə növbəti yataq otağıdır. Bu isə bizim növbəti yataq otağımızdır. Görürsünüz kimi evin hər bir otağına günəş şüası rahatlıqla düşür. Qiyməti də çox sərfəlidir. Yerləşdiyi ərazi çox əlverişli bir ərazidədir. Və burada da gördüyünüz kimi dərzəcələr yenə bir yataq otağımız yerləşir. Bu isə hamam otağıdır. Qarşı tərəfdə burda solda hamam otağı yerləşir. Burda isə ayırıcı yoludur, görürsünüz kimi. Telefon nömrəmizi xatırladaq: 050 704 98 80. Bəhram Əhmədçəyib. Zəyədiniz üçün təşəkkür edirik.